Azərbaycan Ali Hərbi İnstitutunun şəxsi heyət iş üzrə müavin ixtisas fakültəsini bitirmişdir. İyunun 24-ü 2019-cu il En Salih Hərbisənin 1-ci taborunun 1-ci bölüyünün şəxsi heyət iş üzrə müavini vəzifəsində çalışmışdır. Hüseyn ilə ilk günlərdən düşmənlə üzbəyüz səfələrdə postlarda dayanmışdır. 2020-ci il Martın, oktyabrın 2-si 44 günlük müharibədə su qovuşanı, talış dağlarını, Qurovun azad olmasında qəhrəmancasına vuruşmuşdur və fəxri fərman, təşəkkürnamə, su qovuşanın azad olmasına görə və cəsur döyüşçü medalı ilə təltif olunmuşdur. Martın 24-ü 2022-ci ildə Fərrux dağ əməliyyatında uğurla iştirak etmiş və fəxri fərmanla təltif olunmuşdur. Hüseyin 2022-ci il 16 sentyabr Kəlbəzər rayonunda erməni istihbaratçılarının təxribatı zamanı qəhrəmancasına vuruşmuş və şəhid olmuşdur. Allahdan bütün şəhidlərimizə rəhmət, qazilərimizə can sağlığı diləyir. Sağ olun.